Gezen ayaklarımız, tutan ellerimiz, gören gözlerimiz, döynen ürəyimiz bize emanetdir. Düşünen beynimiz, kulağımız, dərimiz, kanımız, canımız bize emanetdir. Onları korumak bizim borcumuzdur. Sağlam yaşamaq için bilmediklerinizi sizinle paylaşacağız. İnvaziv kardiyolog Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün İctimai kanalda. Günəş vitamin D-nin təbii mənbəyidir. Lakin əksər hallarda biz bu mənbədən uzaq qalırıq. D vitamini çatışmazlığının əsas əlamətləri immunitetin zəifləməsi, halsızlıq, yorğunluq, əzələ sümüyü ağrıları, saçların tökülməsi, səbəbsiz tərləmələr. D vitamini immuniteti gücləndirir, orqanizmin infeksiyalara müqavimətini artırır, sümüyü və oynaqların sağlamlığını təmin edir, osteoporoz riskini azaldır, bədən çəkisinin tənzimində iştirak edir. Depovit, qoy həmişə günəş olsun. Apteklərdən soruşun. Qoy həmişə günəş olsun deyirik. Vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Sağlam yaşamağa başladık deyə bilərəm. Yerinizi rahat edin, daha doğrusu. Yerinizi sakit bir şəkildə bizi dinləyin. Çünki çox önəmli məsələləri bugün diqqətinizə çatdıracağım. Sağlam yaşamaqdan danışacaq, sağlam olmalıyıq. Çünki bu ordumuzun, dövlətimizin bu uğurlarını şahid olmaq üçün, bunların nəticəsini doya-doya yaşamaq üçün sağlam olmaq mütləqdir. Mütləq şəkildə, bəli. Bugün sağlamlıqdan danışacağıq və programımızın ilk başında əlbəttə ki, ənənəvi olaraq qış günəşi olaraq dinlədiniz. Depovit D3-dən bəhs edəcəm. Depovit D3 D vitamini qida əlavəsidir ki, bundan istifadə edə bilərsiniz. Hər hansı bir yaş məhdudiyyəti yoxdur. İstər yaşlılarda, istər uşaq yaşlarında, istər yeniyetmə və orta yaşlının əsli nümayəndələri də qəbul edə bilərlər. Özəlliklə niyə qış günəşi dedik? Çünki D vitamini biz qəbul etdiyimiz bir çox qidaların tərkibindən alırıq. Bu yetərlidirmi? Deyil. İkinci məsələ, günəş şüalarının orqanizmin təsiri nəticəsində orqanizmamızda yaranır. Günəş şüasını indiki mövsümdə, indiki fəsildə, qış fəsilində hələ qarşıdadır. Qış fəsili nə qədər görəcəyik? Çox az, bəlkə də görməyəcəyik. Ona görə də biz elə D vitamini qida əlavəsi kimi istifadə edə bilərik. Bunu söyləmiş olum, vacib olan sağlamlıq da var bu işin içində. Amma əlbəttə ki, bütövlüyümüz, birliyimiz burada çox önəmli bir məsələdir. Bir daha vurğulayıram və hər sözümüzün başı elə bizim əskərlərimizdir ki, Allah əskərlərimizi qorusun, yaşasın. Azərbaycan xalqı deyirik. Şəhidlərimiz var, torpaq əgər uğrunda ölən varsa vətəndir deyilir. Bəli, şəhidlər sadəcə, üzr istəyirəm, ön cəbhədə deyil, eyni zamanda arxa cəbhədə də var və onları da diqqətdən qaçırmaq lazım deyil. Bu gözə görünməyən düşmənlə mübarizə zamanı əlbəttə ki, bizim hər dəfə qarşımıza çıxır. Bunları mən söyləmək istəyirəm, amma gəlin öncə anonslarımızı izləyik. Anonslardan sonra mən sizə gözə görünməz düşmən adlandırdığım koronaviruslar ailəsində olan COVID-19 haqqında bəzi məlumatları diqqətinizə çatdıracağım. Sonra isə anonslarda görəcəyiniz qonaqlarımızla söhbətimizi başlayacaq. Bakı Sağlamlıq Mərkəzindən dəvətli uroloq-androloq həkimlər Qardaş Xan Mamedov və Niyaməddin Əliyev sağlam yaşamağın qonağı olacaqlar. Mövzumuz prostat xəstəliklərinə müasir yanaşma, onun vaxtında aşkarlanması və uğurlu müalicəsi haqqındadır. İnvaziv kardiyoloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün İctimai kanalda. Bəli, qonaqlarımız artıq gördünüz Bakı Sağlamlıq Mərkəzindən təşrif buyurmuş uroloq-androloqlardır. Belə ki, Uşaq Urologiya Şöbəsinin həkimi uroloq-androloq Qardaşxan Mamedov studiyamızın qonağıdır və uroloq-androloq Niyaməddin Əliyev studiyamızın qonaqlarıdırlar. Xoş gəlmişsiniz. Xoş gününüz olsun. Əlbəttə, 3 həkim bir araya gəldisə COVID haqqında danışmayı bilməz. Mən düşünürəm ki, az öncə söylədim, şəhid, yəni müqəddəs bir amal uğrunda həyatını təslim edən şəxslərə şəhidlər deyirlər müsəlman aləmində və məhz bizim də bu haqda bəzi fikirlərimiz var, söyləmək istəyirik. Hələ ki, bugünün statistik məlumatı tam olaraq təsdiqlənmədiyinə görə, dünənki statistik məlumatları bir daha diqqətinizə çatdıracağım. Noyabr ayının 1-nə olan məlumata görə
Azərbaycanda koronavirusa 1175 yeni yoluxma faktı qeydə alınmışdır. 614 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə 10 nəfər COVID-19 virusunun nəticəsi olaraq vəfat etmişlər. Aktiv xəstə sayımız 11547 nəfərdir və hətta onu söyləmək istəyirəm ki, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus da özü təcrid olunubdur, yəni karantin müddətindədir. Bu da o deməkdir ki, bu dərəcədə aktiv bir şəkildə yayılmış bir, yenə də əlbəttə mövsümün də burada əhəmiyyətli bir rolu var. COVID-19 dediyimiz, bax bu gözə görünməz düşmən, məsələ bizi vadar edir ki, dəfələrlə bunu kütləvi informasiya vasitələrinə sizlərə söyləyək və eləcə də elə klinikalarda da biz həkimlər, pasientlərə, bütün vətəndaşlarımızdan diqqətinə çatdıraq. Mütləq şəkildə əllərimizin, şəxsi hiyena qaydalarımızı, əllərimizin təmizliyinə diqqət edirik və məsafə saxlayırıq. Sosial məsafədən söhbət gedir, maskalarımız da ağzımızda olur. Çox bəsit bir tədbirdir, amma nəticə itibarilə ağırlaşmalar göz önündədir, görürsünüz. Belə, söhbətimizə başlayacaq. Öncə, əziz tamaşaçılar, 404-11-30 telefon nömrəsini diqqətinizə çatdırım. Artıq aşağıda da görürsünüz. Bugün prostat vəzi xəstəliklərindən bəhs edəcəyik. Prostat vəzi xəstəliyinə dair sualı olanlar varsa, 404-11-30 telefon nömrəsinə zəng edərək bizimlə əlaqə saxlaya bilərsiniz. Canlı efirdəyik. Məhdud zaman çərçivəsidir. Gəlin, diqqətli olaq. Başlayaq söhbətimizə. Bir daha xoş gəlmişsiniz. Prostat vəzi xəstəliyi, ümumiyyətlə, həmcinslərimizdə prostat vəzi xəstəliyi həmişə öz aktuallığını qoruyub. Hər zaman var, olacaq da, hətta məndə prostat vəzi deyib yaxınlaşan bir çox, yəqin ki, sizə əlbəttə pasientlər də var. Çünki insanlarda bir fobiya var, prostat vəzində bir kiçik dəyişiklik oldu mu? Çünki ağlı hər bir zaman onun ən pis halı dediyimiz prostat vəzi xərçəngi gəlir, amma əlbəttə buna biz bugün aydınlıq gətirəcəyik. Öncə gəlin prostat vəzi haqqında bir məlumatı əldə edək. Prostat vəzi nədir, funksiyası nədən ibarətdir, harada yerləşir, əhəmiyyətindən danışaq, sonra daha çox hansı xəstəlikləri ilə qarşılaşa bilərik, ondan bəhs edəcəyik. Buyurun. Təşəkkür edirik. Biz də təbii ki, sizi, tamaşaçılarınızı salamlayırıq və bugünkü bu verilişdə bəli, urologiyanın aktual mövzularından biri olan prostat vəzi nədir, xəstəlikləri və bu təbii ki, qısa bir zaman müddətində nə dərəcədə məlumat çatdıracaq və insanlarımızın bundan nə qədər yararlanması təbii ki, bizim üçün də bir xoşdur. Bəli, biz bugün bu verilişdə prostat vəzi, onun xəstəlikləri, hansı yaşda, hansı xəstəliklər rast gəlinir və bunlardan biz qorunma yolları gələcəkdə hansı ağırlaşmalar olur və bundan öncə hansı profilaktik tədbirlər almalıyıq ki, bu şey olmasın və prostat vəzi xəstəlikləri hansı ağırlaşmalar törədə bilir və müasir müalicə üsulları nədir bunlar haqqında danışacaq. İlk öncə vurguladınız ki, prostat vəzi nədir və bunun əhəmiyyəti nədir, bunun haqqında məlumat vermək istəyirəm. Doğru vurguladınız ki, bizə gələndə soruşursan şikayət nədir? Əsasən urologiya müraciət edən 50 yaşın üzərində olan kişilərdir. Və ilk sualı belə, məndə prostat vəzi var, ona görə gəlmişəm. Təbii ki, prostat vəzi hər bir kişidə var. Yəni, kişi cinsində olan hər bir adamda istənilən yaşda bu var. Prostat vəzi 20-25 qram ağırlığında olan, sidik cinsiyyət sisteminə aid olan Yəni, olması lazım olan bir orqan. Təbii ki, sidik hissəsinin çıxacağında yerləşən 20-25 qram ağırlığında bir vəzidir və bunun həm atalıqda, həm kişilik qabiliyyətində rolu var. Belə ki, atalıq qabiliyyətində rol oynayan aktiv hüceylə spermatozoidlərdir. Bunlar spermatozoidlərin yetişməsində, aktiv hala gəlməsində bir rol oynayır və artıq yaşlandıqla istənilən yaşda bunun istənilən xəstəliklərindən biz rastlaşa bilirik. Və qeyd etdim ki, Niyaməddin doktor, müxtəlif şikayətlərlə qarşımıza çıxa bilər. Hansı xəstəliklər daha çox prostat vəzində rast gəlinir? Prostat vəzi. Öncədən hər kəsi salamlayıram. Prostat vəzinin xəstəliklərinə gələndə ilkin olaraq prostat vəzinin funksiyasına birinci biz diqqət yetirməliyik. Prostat vəzinin funksiyası nədir? Prostat vəzi kənardan gələn infeksiyanın qabağında siper kimi bariyer funksiyasını oynayan orqandır. Yəni, kənardan bir infeksiya gəlirsə, önünə duracaq birinci orqan
sidik kisəsindən öncə prostat vəzi. Və təbii ki, ilk öncə yoluxan, infeksiya yoluxan prostat vəzinin özü olur. Və infeksiyayla yoluxan xəstəlik bildiyimiz kimi iltihabi xəstəliklər dediyimiz xəstəliklərdir ki, bu prostat vəzində prostatit adlanaraq prostatit adlanır və əsasən cavan yaşlarda bu başa gəlir. Cavan yaşlarda prostat vəzinin iltihabi xəstəlikləri olur və cavan yaşlarında olduğuna görə bu xəstə gələndə prostatın var logikası olmur təbii ki. Prostat vəzinin iltihabi xəstəlikləri zamanı bütün iltihabi xəstəlikləri kimi şikayətlər yaranır. Bu prostat vəzinin iltihabında şikayətlər nələr ola bilər? Təbii ki, sidik yollarında olduğuna görə, sidik yollarının bir hissəsini təşkil etdiyinə görə orada sidiyə gedərkən yandırma göynümü olacaqdır xəstədə. İlkin olaraq budur. Yerləşməsinə görə aralıq nahiyəsində olduğuna görə iltihabi xəstəliklərin bir şikayəti ağır olduğuna görə aralıq nahiyəsində ağır olacaqdır. Xəstələrdə tez-tez sidiyə getmə pozuntuları olacaqdır. Əlavə olaraq prostat vəzinin iltihabi xəstəliyində ağrıdan, yandırma göynəmədən, temperaturun, hərarətin, bədən hərarətinin yüksəlməsindən başqa sidik yollarından bir axıntının gəlməsi də ola bilər. Normalda sidik yollarından axıntının gəlməsi şəffaf şəkildədirsə, bu prostat şirəsidir. Amma həmin axıntının rəngini dəyişərək, hər hansı belə irinli şəkildə üzə çıxması artıq prostat vəzinin iltihabı xəstəliklərinə dəlalət edə bilər. Prostat vəzinin iltihabı xəstəliklərindən daha geniş danışaq ki, prostat vəzinin iltihabı xəstəlikləri digər xəstəliklər kimi xroniki və kəskin formada olur. Kəskin formada olan xəstəliklər avtomatik olaraq tam müalicə olunmadıqda xroniki hala keçir və bu xroniki hala keçdikdə uzun müddətli xəstələri çox belə pis vəziyyətə gətirir. Tez-tez belə deyək, kəskinləşməsi baş verir. Xəstələrdə müalicə edirsən, müalicədən bir müddət sonra müalicənin effektsiz olduğunu, yəni uzun müddət xəstəyə bir pis bir aura verir xəstələrə. Bunun üçün xəstələrin kəskin vaxtında, yəni xəstəliyin kəskin fazasında düzgün müalicəsi mütləq önəmlidir. Prostatitlərdən bəhs etdik. Prostatitlər istənilən yaşda rast gəlinə bilər mi? Ümumiyyətlə, yaş faktoru yaş var mı? Yaş faktoru yoxdur. Əsasən dediyim kimi, cavan yaşlarda olur. Yaşlı xəstələrdə də prostatit əlamətləri olur. Sadəcə olaraq, yaşlı xəstələrlə cavan xəstələr arasında prostat vəzinin digər xəstəliyi olan adenoma ilə qarışdırmağı belə deyək də olur. Xəstələr bəzən prostatitlə bərabər digər xəstəlikləri olur, yəni prostat vəzinin böyüməsi olur deyə. Onun üçün, yəni, mən cavan yaşları qeyd elədim. Əlbəttə ki, bu cavan yaşda da baş verə bilər, ahlı yaşlarda da baş verə bilər prostatit əlamətləri. Sadəcə olaraq, kəskin zamanlarda xəstələrdə şikayətlər, yəni ağrı, sidiyə gedəndə yandırma, göynəmə, bədən hərarətinin qalxması belə bir şeylər ola bilər. Əlavəniz varmı, qardaşan doktor? Mən özəlliklə istəyərdim qısa olaraq vurğulayaq bunu. Prostatitin yaranma səbəbi nəyə bağlıdır? Ümumiyyətlə, prostatit dediyiniz kimi bəli, istənilən yaşda rast gəlinir, amma bir prostat vəzinin 3 xəstəliyi əsas bugün olunur. Düzdür, bir 10-a yaxın nazoloji xəstəliyi də var, amma əsas bugün gündəmdə olan, tibbdə olan və ən çox rastlanan və bu şikayətlərlə uroloji və androloji klinikalarla baş olan qruplar 3 cür olur. Prostat prostatitlər, prostat vəzinin iltihabı xəstəlikləri, prostat adenoması və prostat xərçəngi. Öncə doktorun da vurğuladığı kimi, yəni prostat prostatitlər, prostat vəzinin iltihabı xəstəliyidir. Bu ən çox rast gəlinir 20-40 yaş aralarında. İstənilən yaşlar rast gəlinir, amma statistikaya baxsaq ən çox 20-40 yaş aralarında. Bu da həmin dönəmlərdə cinsi aktivliyin çox olmasına bağlı ola bilər. Bir 60 yaşında bir adam görsən və 20-40 yaşlarında, təbii ki 20-40 yaşlarında cinsi aktivlik çox olduğuna görə bu xəstələrə rast gəlmə, bulaşma tezlikləri daha yüksək olurlar. Təbii ki, əmələ gəlmə səbəbləri bəsitçilik yolu infeksiyaları və cinsi yolundan keçən infeksiyalar ola bilirlər. Burada bizim üçün önəmli olan təbii ki, diaqnozun qoyulması çox önəmlidir. Çünki müalicə aparılmaq da çox önəmlidir. Amma məsələn, bu bəsitçilik yolu infeksiyasıdır, yoxsa cinsi yoluna keçən infeksiyalardır. Və bu prostatitlərin, biz niyə bunu vurğuluyoruz? Çünki bu prostatitlərin adamın həm atalıq, həm kişilik qabiliyyətinə necə təsir var? Nə deməkdir? Yəni, cinsəl istəyinə necə təsir göstərir və atalıq qabiliyyətinə spermatozoidlərə bir prostatit
ten, yəni prostat vəzinin iltihabı xəstəliyinin kişi sonucunda rolu var mı? Var. Çünki burada keçən cins yolla keçən bir qrup infeksiyalar var ki, bunlar spermatozoidlərin miqdarının azalmasına, spermatozoidlərin yetişməsinə və patoloji spermaların əmələ gəlməsinə səbəb olduğuna görə bizim üçün əmələ gəlmə səbəblər çox önəmlidir. Və biz bəli bir CD analizi, uretra bir yaxma, prostat masajı etməklə oradan alınan prostat şirəsinin sonra əkilməsinə uyğun olaraq bəli bu basit CD yolu infeksiyasıdır, yoxsa cins yoluna keçən infeksiyalardır. Bunun növünü təyin edib və buna uyğun müalicə aparmaq çox önəmlidir. Bəli, bizim üçün dediyim kimi əmələ gəlmə səbəbi normal CD yolu infeksiyaları, yəni qram mənfi, qram müsbət CD yolu infeksiyaları və cinsi yolundan keçən infeksiyalardırlar. Yəni belə çıxır ki, prostatitlə bağlı biz əslində belə bir mif var ki, prostat vəzi xəstəliklərini əgər hamısına baxsaq, qarşımıza qoyub, məhz prostatitləri çox da ciddiyə almır bizim insanlarımız. Hətta gənc dönəmlərdə prostatitim vardı deyib, bunu bu şəkildə ortada səsləndirir, bir çox insan var. Tanıyıram, deyirlər ki, məndə də prostatit olub. Oysa sən demə, bax söylədiyiniz ciddi ağırlaşmalara gətirib çıxarda bilərmiş. Doğrudur. Məsələn, siz öncə vurguladınız ki, hətta biz bugün prostat xərçəngi ilə danışırıq və hər kəsin kabusu olan bir prostat da ən son və ən ağırlaşan prostat xərçəngidir. Amma əsla belə deyil. Yəni, biz bunun öncədən profilaktikasını götür, vaxtında aşkar etsək, bir sıra inşallah real dəqiqələrdə danışacaq bunlar haqqında. Bir sıra qan analizləri və profilaktik və bir uroloji check-up'lar zamanında olarsa, prostat xərçəngi aşkarlanır və bundan qutarma şansımız da var. Təbii ki, bu bunun xərçəng prostatının özündədirsə, asanlıqla radikal əməliyyatlar apararaqla o şişi orqanizmdən kənarlaşdıra bilirik. Amma prostatitlər, məsələn, mən bir urolog olaraq, xroniki prostatitdən daha çox qorxuram, nəinki prostat xərçənginin. Nədən? Çünki doktor öncə də vurğuladı kimi, öncə xəstəlik başlayanda bir kəskin etap olur, ondan sonra xroniki vəziyyətə keçir. Əgər siz burada düzgün müalicə etməsəniz, düzgün ixtisaslı həkim bunu müalicə etməsə, düzgün diagnoz qoyub, düzgün etiotrop müalicə var, bilirsiniz, simptomatik var, əvəzedici terapiya var. Biz burada əsas çalışırıq ki, etiotrop müalicə aparaq səbəbə qarşı. Düzgün səbəb, düzgün diagnoz qoyulmasa, düzgün müalicə aparmasa keçir xroniki prostatitə. Çox təəssüf olsun ki, artıq bir gənclikdə bir xroniki prostatit varsa, bunun bir müalicəsi yoxdur, yəni etiotrop müalicəsi yoxdur. Bəzən olur ki, bizim gənclərimiz xroniki prostatit diagnozundan bir neçə mərkəzə başvururlar. Mərkəzlər haqqında, həkimlər haqqında yanlış fikirlər olur. Bəzən də yanlış bu sahənə məşğul olmayan həkimlərin də mən xroniki prostatit müalicə edirəm deyərək də sonra insanların inamsızlığı ola bilər. Yəni xroniki prostatit müalicə olunmayan bir xəstəlikdir. Sadəcə olaraq biz bunun bəzi risk daşıyan qidalanmalar, dərmanlar, mühitlə bağlı olaraq xroniki prostatitin aktivləşməsi mərhələləri olur ki, biz orada simptomatik müalicə edib xəstənin dizürük əlamətlərini aradan qaldırırıq. Yəni xəstənin CD getmə qabiliyyətini bərpa edirik, ağrını aradan götürürük, cinsəl istəyi aradan götürürük, bəlli bir keçir. Amma xroniki prostatit var, bugün mən bunu müalicə etdim, bir daha xroniki prostatit olmayacaq, belə bir şey asla yoxdur. Əslində, mövzumuz kifayət qədər genişdir, bunu saatlarca müzakirə edə bilərik, çünki prostat vəzi xəstəlikləri dedikdə bu bir çox qalın bir kitablar toplusudur, belə deyək. Amma çalışırıq ki, maksimum biz bəsit bir formada tamaşaçılarımızı ən azından ilki məlumatları veririk ki, onlar da istiqamət almış olsunlar. Gəlin, biraz da daha prostat vəzi adenomasından bəhs edək. Prostat vəzi, Niyamət Notur, sizinlə başlayaq. Prostat vəzi adenoması nədir və özünü necə göstərir? Prostat vəzi adenoması prostat vəzi xəstəliklərinin içərisində bayaq qeyd elədiyimiz üçün ikinci tip xəstəlikdir ki, bu bəyək mən qeyd elədiyim kimi prostat vəzi iltihabı xəstəliklər cavan yaşlarda olur, amma indi prostat vəzi adenomasının yaranması artıq ahıl yaşlardan başlayır. Yəni 40 yaşın üzərində orqanizmdə bir hormonal disbalans gedir. Nəticə etibarilə orqanizmdə vəzilərdə belə deyək də hipertrofiya böyümə baş verir. 40 yaşdan sonra? 40 yaşdan sonra məsələn bu olur və 40 yaşından sonra prostat vəzi başlayır böyüməyə. Böyüdükcə bir neçə simptomlar yaradır, yəni şikayətlər yaradır xəstədə. Bunun da böyüməsinin hansı hissəyə və yaxların, əgər belə deyək də şəklimiz varsa, şəkil üzərindən mən bir göstərim sizə. Demək, və yax qeyd elədik, vizual olaraq, şəkil. Bu hal-hazırda bizim digər bir şəklimiz var, bundan öncə bir şəklimiz bir var. Bir öncəki onu şəkili xahiş edirik. Prostat vəzinin böyümələri. Yəni prostat vəzi prostat vəzi sidik kanalı ilə sidik kisəsinin arasında yerləşən bax bu orqandır.
iki paydan ibarətdir. Sağ və sol yan lobları olan prostat vəzinin özünün strukturudur. Yəni prostat vəzinin özü 40 yaşın üzərinə böyüməyə başlayır. Və bu CD kanalı ortasından keçdiyinə görə CD kanalının ortasına doğru böyüyürsə avtomatik olaraq CD-yə getmə şikayətləri yaranır. Bu zaman biz belə deyək də digər xəstəliklərlə ümumiyyətlə müqayisə eləməliyik. Niyə CD-yə getmə haqqının pozulmaları bu haqda bir neçə dəfə qeyd eləmişəm digər efirlərdə. CD-yə getmə haqqının pozulması tək prostat vəzinin adenomasına bağlı deyil. Bəyək qeyd elədiyimiz prostat vəzinin iltihabı xəstəliyində də dizuriya, yəni CD-yə getmə haqqının pozulması ola bilər, tez-tez CD-yə getmə ola bilər. Eyni zamanda prostat vəzinin adenomasında da olur. Niyə bunlar baş verir? Prostat vəzinin iltihabı xəstəliyində belə prostat vəzi böyüməyə başlayır. Sadəcə olaraq iltihabı xəstəliyi aradan götürdükdə, yəni biz bunu antibakterial müalicə eləyəndən sonra xəstənin prostatı eyni ölçüsünə qayıdır, cavan olduğuna görə. Yenidən CD kanalının özü bərpa olunur və keçiricilik bərpa olunduğuna görə CD-yə getmə aktının tezləşməsi aradan götürülür. Bundan əlavə CD kisəsinin nevrozu var, CD kisəsinin tez-tez yığılması, yəni buna hiperaktiv CD kisəsi deyirik, onda da CD-yə getmə aktı pozulur. Şəkərli diabeti olan xəstələr də tez-tez CD-yə gedir. Bu, artıq CD kisəsindən asılı deyil də, böyrəklərin daha çox belə deyək də, dövr eləyən qanın sirkulyasiyası artır və yəni orada damarların mənfəzi daralır və təzik artdığına görə böyrəklərdə və süzmə qabiliyyəti daha çoxalır və tez-tez CD ifraz olunur. Bundan başqa CD axarının aşağı üçdə birinin daşında da qıcıqlandırdığına görə CD kisəsinin tez-tez CD-yə getmə faktorları qeyd olunur. Burada isə CD-yə getmə aktının tezləşməsinin səbəbi prostat vəzinin adenomasıdır və bu gördüyünüz kimi 4 etapda qeyd olunubdur. Yəni prostat vəzinin yüngül adenoması birinci tip, yəni bu artıq ədəbiyyatdan demək olar ki, çıxarılma dönəmindədir. Bu köhnə bir nomenklatura sayılır. Birinci tip böyüməsi, ikinci tip böyüməsi, üçüncü tip böyüməsi prostat vəzinin. Sadəcə burada onu qeyd eləmək istəyirdim ki, prostat vəzinin hər iki payı ümumiyyətlə böyüyürsə, CD kanalını sıxırsa, yüngül formalarda dərmanla konservativ müalicə olunur və gələcəkdə indi deyəcək efirin gələcək vaxtlarında. Əgər prostat vəzinin hər iki payından əlavə olaraq bir dənə orta pay qeyd olunursa, artıq konservativ müalicəyə heç bir əhəmiyyəti yoxdur. Çünki onun orta payının qidalanması ümumiyyətlə olmur. Damar keçirici çox zəif olduğundan ora dərman təsir etmir. Bu prostat vəzinin adenoması dediyim kimi 40 yaşın üzərində olur və 40 yaşın üzərində hər bir kişi təbii ki, bir uroloqa müayinə olunmalıdır ki, prostat vəzinin adenoması varmı və bu adenoma xoş xəstəlidir, bəd xəstəlidir, bu haqda yəni belə deyək məlumat alırıq. Bu məsələyə toxunacaq biz. Dediniz ki, şəkilə baxdığımız zaman CD axarını sıxan bir prostat vəzinin böyüməsi var və bu vəzin böyüməsindən yola çıxaraq dediniz ki, bu səbəbdən tez-tez CD-yə çıxmalar baş verir. Yəni CD kisəsi tamamən boşalmadığı üçünmü tez-tez CD-yə çıxılır? Yoxsa hansı bir mexanizm var? Demək, CD-yə tez-tez çıxmanın, orada belə deyək də, CD-yə çıxma aktının tez-tez olması deyil, CD-nin təziqinin azalması ola bilər. Kəsik-kəsik CD çıxmaları. Kəsik-kəsik, qırıq-qırıq, haçalanmış CD-yə getmə, tez-tez CD-yə getmə. Bunların hamısı qabaqda bir maniyanın olmasını göstərir. Həmin maniyanın olması o deməkdir ki, yəni, boşalan CD-in yarısı CD kisəsində qalır. Yəni, böyümüş, burada təbii ki, yenə də göstərəcəm sizə. Təbii ki, böyüdükcə, bax, gördüyünüz kimi, prostat vəzi böyüdükcə qabarır və CD kisəsinin içərisində doğru. Burada qalıq CD qalır. Və normalda bizim CD-yə getmə aktı iki etapda olur. Birincili CD hissi, ikincili CD hissi. Birincili CD hissi artıq 100-150 millidə bizdə CD-yə getmə hissi yaranır. 150 milli CD-də birincili CD hissi yaransa belə, bir şirin söhbət eləyərsən, yadından çıxacaq o. Amma ikincili CD hissi artıq 300-350 milli CD toplandıqda, artıq qarşımda önəmli bir adam olsa belə, mən qaçmalıyam tualetə. Yəni, ya qaçmalıyam, ya da qaçırtmalıyam. Bu ikisindən biridir. Onun üçün bu qalıq CD orada qalır. Bizim birincili CD hissi itir, yəni prostat vəzi adenoması birincili CD hissi itir.
və sadəcə olaraq biz ikincilisidir hissini hiss edirik. Onda da məcbur vəziyyətdə tualetə getməli. Bunun üçün də xəstələrdə gecələr sidiyə durması çoxalır. Bax, burada çox önəmli bir məqama toxundunuz. Mən bu məsələni qardaşlarım doktorlar davam etmək istəyirəm. Prostat vəzinin adenoması mövzusunda. Dediniz ki, müayinə olunmalıdır. Çünki bu bəd xəstəlik və ya xoş xəstəlikdir, differensiasiyası aparılmalıdır burada. Və yəqin ki, irəli ki, dövrlərdə belə çıxır ki, bəd xəstəliyə çevrilmə ehtimalı var. Əgər varsa, o zaman, məsələn, bax, bu bəhs etdiyimiz şikayətləri indi həqiqətən də hiss edən bir çox insanlar tədirgindirlər hal-hazırda. Məndə də bax, belə bir şikayət var gələcəkdə xərçəng xəstəsi. Əslində elə söhbətimizin başında vurğulamışdı doktor. Yəni, ən insanların qorxduğu şey də ən çox qorxduğu budur. Gələcəkdə belə bir hal ola bilərmi? Gəlin söhbətimizi başlayaq, bəzi ilkin fikirləri alaq, sonra qısa aramız olacaq, biz davam edəcəyik. Gəlin, buyurun. Doğrudur, ümumiyyətlə, prostatitlərdə xüsusi bir şikayət var. Prostat adenomasında xəstənin şikayətləri olur, amma prostat xərçəngində xəstənin şikayətləri olmayır. İlk etaplarda xəstənin şikayətləri olmur. Çünki prostat adenomasında doktor öncə vurğuladığı kimi orta payların böyüyüb, CD kanalının keçiriciliyini pozur və nəticədə düzürük əlamətlər meydana gəldiyinə görə, prostat xərçəngində lateraldan, periferiyadan inkişaf etdiyinə görə CD kanalını çox sıxmır və burada prostat adenomasında doktor öncə vurğuladığı kimi şikayətlər həmən görülmür. Ancaq 3-cü, 4-cü etaplarda artıq şiş prostat kapsulasından kənara keçibsə, artıq qonşu orqanlara, xüsusən də sümüyə yayılıbsa, onlar ağrı simptomlarla bizə gəlirlər. Ona görə də prostatitlərin, adenomanın və prostat xərçənginin özünə məxsus bir klinikası var. Prostatitlərdə öncə vurğuladığı kimi sidiyə getmə, yandırma, göynəmə, qasıq araq nahiyasında ağrılar, cinsəl istəyin zəiflə azalması olur. Prostat adenomasında xəstə səhər yuxudan durur, ilk sidiyə gedəndə gözləyir, həmin gedə bilmir. Gün ərzində kəsik-kəsik, qırıq-qırıq sidiyə gedir, sidik sidiyyətin zəif olması, çətin sidiyə getmə, sanki sidik sidiyyəsi boşalmır və getdikdən sonra təkrar bir də getmək istəyir. Çünki gün ərzində 8 dəfə qədər sidiyə getmə, gecə bir dəfə sidiyə durma normaldır. Və üçüncü prostat kabusu olan gecə sidiyə qalxmalar. Yəni bu insanlar gecə 2-3 dəfə üzərində artıq 8-10-a qədər sidiyə gedirlər. Və burada deyəcək, anemniz çox önəmlidir. Biz anemniz diaqnozu düzgün qoymalıq ki, bu prostatitdir, prostat adenoması, prostat xərçəngidir. İlk öncə anemnizdən bildiyimiz kimi... Doktor, biz anamnez, müayinələr və hətta müalicəsindən də bəhs edəcəyik. Bu arada bənzər şikayəti olan insanlar diqqətli olsunlar. Qısa aramız var, bizimlə qalın. Bakı Sağlamlıq Mərkəzindən dəvətli uroloq-androloq həkimlər Qardaş Xan Mamedov və Niyaməddin Əliyev sağlam yaşamağın qonağı olacaqlar. Mövzumuz prostat xəstəliklərinə müasir yanaşma, onun vaxtında aşkarlanması və uğurlu müalicəsi haqqındadır. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, mövzumuza davam edirik və studiyamızın qonaqları bir daha xatırladıram. Bakı Sağlamlıq Mərkəzindən dəvətli uroloq, androloqlar, Qardaşan doktor Mamedov və Niyaməddin doktor Əliyevdir. Bugün biz prostat vəzi xəstəliklərindən başladıq və elə qısa aradan öncə konkret olaraq prostat vəzinin adenoması mövzusunu danışırdıq ki, işin prostat vəzinin adenoması nədir dedik və onun içində müayinə qisminə gələcək ki, hansı əlamətlərlə özünü göstərir məsələsinə də toxunmuşduq. Bu arada bunu vurğulamaq istəyirəm və hər dəfə mən unuduram bunu. Tamaşaçılarımız da bəs biz necə sizinlə əlaqə saxlayaq. Həkimlərə müraciət etmək istəyənlər əlbəttə Bakı Sağlamlıq Mərkəzinə təşrif buyursunlar. Studiyamızda artıq dəfələrlə, bax bu ekranlarınızda da görünür, 404-1130 telefon nömrəsinə zəng edərək birbaşa canlı bağlantıya qoşula bilərsiniz və canlı olaraq sualınızı səsləndirə bilərsiniz. Çox xahiş edirik ki, ancaq mövzumuza uyğun sualınız varsa zəng edəsiniz. Davam edək, doktor. Bəli, diaqnoz dedik ki, ilk diaqnoz düzgün qoymalı ki, düzgünə müalicə olaraq. Bəli, burada ilk növbədə bildiyimiz kimi tibbdə də o rutin olaraq birinci anemnizi toplamalıq. Anemnizdə təbii ki, bu xəstənin şikayətləri, nə zamandan başlanması,
Ve doktor önce de vurguladı kimi orada bir dizurik alametlerinden sidiye tezsiz getme tek prostat adenomasında değil, yanaşı olarak hansı xəstəliklər var ve xüsusən de mesela şekerli diabet çok önemlidir. Burada gece sidiye getmelerin sayının çok olması bu şekerli diabete bağlı olabilir. Arteriyel hipertenziya yanaşı istifadə etdiyi dermanların çok önemlidir. Bu anemizde bunlar ve artık eğer biz tabii işi bir tarafın prostat xərçəngini apardıqsa ailədə, yəni birinci dərəcəli nəsildə ata, əmi bu istiqamətdə hansında prostat adenoması, prostat xərçəngin olması da çox önəmlidir. Çünki doktor bayaq öncə vurguladı ki, bu müayinələr bəlli bir yaşlarda uroloji və androloji check-up'lar aparılır. Məsələn, biz rutin olaraq uroloji check-up'ları təbii ki 50 yaşın üzərində aparırıq. Amma əgər bir ailədə, yəni birinci dərəcəli qohumlarda prostat xərçəngi varsa, biz müayinələri 50 deyil, 40 yaşın üzərində aparmağa başlayırıq. Birinci anemiz topladıq. İkinci xəstənin bir sidik analizini istəyirik. Bu bizə bir sidik yolu infeksiyası var yoxdur bunu göstərir. Varsa təbii ki bir sidik əkilməsi istəyirik ki artıq daha dəqiq hansı infeksiyadır və hansı antibiotika həssasdır bunu. Bundan sonra bir ultrases müayinəsi. Ultrases müayinəsində bizim üçün önəmli olan prostatın ölçülərinin nə dərəcədə böyük olması, istər transabdominal, transrektal təbii ki və qalıq sidiyin miqdarı çox önəmlidir. Bu qalıq sidik miqdarı illərlə müzakirə olunan bir mövzudur ki, qalıq sidik nə qədər olmalıdır və hansı hallarda göstərişdə əməliyyatlara. Ümumiyyətlə, hər bir yaşda sidik sisinin bəlli bir ölçüsü var və həmin ölçünün də 10%-a qədər qalıq sidik deməkdir. Məsələn, yaşlı adamlarda təbii ki 350-450 arasında bir sidik sisi həcmimiz varsa, biz bunu 50 milliyə qədər götürürük. 50 millinin üzərində artıq sidiyə qalıq sidik kimi qiymətləndiririk. Bundan əlavə sidik sürətinin zəif olmasının olub olmasını bilmək üçün bir uroflorimetriya müayinə üsulu. Təbii ki burada bir anemiz toplayanda biz bir rektal müayinə də apardıq. Xəstədə bu hər bir bu işlə məşğul olan bir uroloqun təbii ki burada bir obyektiv subyektiv şikayətlər var ama həkimin özünün də hiss etdiyi bir şikayətlə olmalıdır. Rektal müayinə apardıq. Yəni düz bağırsaqdan aparılan bir müayinələrlə prostatda düyüm var mı, ağrılıdır mı? Bu da çox önəmlidir. Və bundan sonra bir qanda bir PSA analizi. Artıq bu PSA analizini etməklə prostat adenomasından xərçəngin arasında bir var mı adenomadır mı xərçəng kimi ilk öncə bir biz PSA bir analiz aparırıq. Əgər təbii ki o PSA analizlərinin yüksəlməsi varsa prostat biopsiyaları. Baxın anamnez, CD nümunə analizi, UZ ultrases müayinəsi, uroflorimetriya, qanda PSA və lazım gəldə biopsiya. Yəni bura qədər biopsiyaya qədər olan bu müayinə bir check-up'dır. Uroloji bir check-up'dır. Qanda PSA dediniz, onu biraz daha açıqlamasını verə bilərik mi? PSA hər bir orqanın bir onkomarkeri var. Yəni onkoloji xəstəliklərin göstəricisi var. PSA dediyimiz də prostatın spesifik antigenidir. Bu normalda qanda PSA yüksəlmir. PSA nədir? PSA bir uzuvlardır və prostatın xüsusi hüceyrələr tərəfindən ifraz olunur və normalda qanda görülməz bu. Artıq hər hansı bir prostata olunan bir travmalar nəticəsində, prostatitlərdə, prostat adenomalarında, prostat xərçənglərində hər hansı bir transrektal müayinə aparmışıqsa, instrumental bir müayinə aparılıbsa, bir kateter qoyulubsa, transrektal bir ultrases müayinəsi aparılıbsa, ya xəstədə olaraq hər hansı bir at sürübsə, velosiped sürübsə, bu zaman prostatın o qan damarları zədələnir və PSA keçir qana. Artıq biz qanda bunu təyin edə bilirik. İndi artıq bu sadaladığım hallardan sonra qanda PSA yüksəlir. Yəni hər PSA-nın yüksəlməsi də prostat xərçəngi deyil. Biz onun iki forması var. Qanda onun ümumi forması var, sərbəst forması var. Bir də sərbəstin ümumiyə olan bir faiz nisbəti var ki, 15% götürürük. 15%-in 6 artıq prostat xərçəngi deməkdir, üstü xoş xəstəliklər deməkdir. Yəni biz göstərici olaraq rutin dünyada da belədir. Artıq prostatın ümumi total forması sərbəst və faiz nisbəti. Və təbii ki, PSA-nın da götürülmə bir qaydaları var. Bu nə zaman götürülməlidir? Bunlar təbii ki, ac qarına saat 10-11-ə qədər götürülməlidir. Hər hansı xəstədə bir cinsəl ilişki varsa, dedim də transrektal bir müayinə aparılıbsa, instrumental bir müayinə aparılıbsa, prostat adenoma əməliyyatı olunubsa, və 40 yaşda yuxarı hər bir kişi cinsində mənsub pasiyentdə və ya da pasiyent deyil. Bəli, biz artıq bizə gəlirsə, 50 yaşından sonra bizə gəlirsə, biz xəstədən rutin olaraq sidik analizi,
ultrasəs müayinəsi, PSA analizi bunları istəyirik və uroflorometriya. Bunlar əlimizdə olan standart qaydalardır. Və bundan sonra təbii ki biz prostatın o PSA-ya görə, PSA-nın bir normativləri var, bəzən yanlış olur bunlar. Burada öncələr 4 götürdülər, indi dünyada artıq bunun standart 2.5-dir. Və bir də illik artıma baxırıq. İllik artım əgər 0, əgər bir neçə yerdə PSA veribsə və biz illik artıma baxırıq. İllik artım norm göstərici 2.5-in üzərindədirsə və illik artım 0.75-in üzərindədirsə, o zaman biz prostat biopsiyasına göstəriş edirik. Prostat biopsiyaları da öncələr təbii ki ultrasəs altında transrektal girib götürürlər. Artıq indi bugün dünyada MRT altında götürən bir prostat biopsiyaları da var. Yəni biz PSA və prostat biopsiyalarını dediyim kimi prostat xərçənginin mərhələlərinə aid etmək üçün ilk dəfə bunu yakalayıb və radikal əməliyyata getmək üçün çox önəmlidir. Bu məsələlərini geniş bir şəkildə indi müzakirə edəcəyik. Bir telefon zəngimiz var. Gəlin onu qəbul edək. Alo. Alo. Araz bəy, salam. Salam əleyküm. Buyurun, sizi dinləyirik. Mən həkimə sual vermək istəyirəm. Məndə androloji problem var, yəni cinsi zəiflik deyək də bununla bağlı. Yəni mən bir dəfə evləri bu ailə qurmuşam, bunun üstündə ayrılmışam da. Yəni məndə olmayıb da, toy gecəsi deyilən şey olmayıb. Neçə dəfə həkimə də aparmışam, elə onlar da mənə tam yoxlamayıblar. Yəni bilmək istəyirdim ki, bunu həll eləmək üçün nəyinə məliyəm? Neçə yaşınız var? Mənim 35. 35 yaşınız var. Sualınız var mı? Təşəkkür edirəm. Təşəkkür edirik. Çox sağ olun. Gəlin dinləyək. Buyurun. Təbii ki, bizim öncə də vurğuladığınız kimi biz Bakı Sağlamlıqdan mərkəzindən gəlmişik. Bizim orada uroloji bir şöbə yanaşı olaraq androloji şöbəmiz də var və burada əsasən cinsi zəifliyi elektrik disfunksiya ilə, anomaliyi gözləmək şərti ilə və kişi sonsorundan əsas məşğul olduq. Yəni androloji bölümümüzdə budur. Təbii ki, 35 yaşında bir adamda androloji problemi rast gəlmək ehtimalı daha çoxdur. Yəni zaten bu onu o görə müraciət edirlər. Bəli, düzgün müalicə aparmaq lazımdır. Bu adamlarda erektil disfunksiya mı var, erkən boşalma var ya da vaxtdan öncə andropoza girdi mi? Yəni bunlar hamısı fərqlidirlər. Yəni andropoz dediyimiz bilirsiniz kişi cinsiyyət hormonlarının azalmasıdır. Təbii ki, biz buna 50 yaşından sonra giririk. Amma gənc hallarda da bəzən keçirilmiş yanaşı xəstəliklərin aldığı ximiya şüanın təsirindən istifadə etdiyi dərmanların təsirindən erkən dönəmə girə bilər, yəni andropoza girə bilər. Bu adamda bu andropoza girib, yəni testosteron əksikliyi var ya da hər hansı penisin qan dövranında pozulma, erektil disfunksiya var, bunu aid etmək lazımdır. Təbii ki, bu xəstədən bir anamnez toplayıb, diqqətli danışıb. Andropozsa təbii testosteron azlığına bağlısa bu bir müalicə olunur. Əgər yox, erektil disfunksiyası varsa, yəni bu penisə gələn qan dövranında bir hər hansı damar tıxanıqlığı varsa, təbii ki, bunlarda plastik əməliyyatlardan protezə qədər qoyula bilir. Bəli, müraciət edə bilər. Gəlin mövzumuza geri dönək. Niyamətin doktor, sizinlə davam edəcəm. Qardaşan doktor az öncə bəzi məqamları vurğuladı. Dedi ki, prostat vəzinin adenoması zamanı rutin müayinələr var və onların adını açıqladı. Bunun üçün laboratoriya analizləri var, bunun üçün instrumental müayinə vardı. Ultrasəs müayinəsindən məsələ üçün söhbət getdi, maqnit rezonans tomoqrafiyasından söhbət getdi. Hətta biopsiya deyilən bir müayinədən də bəhs olunur ki, toxuma səviyyəsində histolojik bir müayinə aparılır və əlbəttə ki, prostat vəzinin o çıxıntısı, böyümüş bir hissəsi araşdırılır. Burada söhbət nədən gedir deyə. Deyək ki, prostat vəzinin adenoması var və siz şəkildə az öncə göstərdiyiniz mərhələlərdən birindədir və kifayət qədər çəki artıbdır, dediyiniz şikayətlər pasientdə var və müraciət etdi. Pasienti nələr gözləyir? Müalicəsi bir dəfəlik mümkündürmü, dərman müalicəsidirmi, açıq əməliyyatdırmı, yoxsa təkrar yaranma ehtimalı, yəni residiv vermə ehtimalı varmı? Gəlin, biraz da bu mərhələləri müzakirə edək. Demək, təşəkkürlər sualınıza görə. Demək, prostat vəzinin adenomasından danışırıq. Adenomasında müalicə üsulu hər bir xəstəlikdə olduğu kimi, daha çoxlu xəstəliklərdə olduğu kimi konservativ və cərrahi müalicələri vardır. İlkin etapda təbii ki, xəstə gəldikdə yanına birinci səfər xəstə müraciət edibdir. Standart olaraq göndərdiyimiz şeylər nədir? Ultrasəs müayinəsi, CD nümunə analizi, doktor qeyd elədiyi kimi qanda PSA analizləri. Əgər buna baxaraq biz diaqnozumuzu təsdiqlədik, prostatın adenomasıdır. Ölçüsü çox da böyüyübdür. Və buna baxmayaraq CD kisəsi artıq çoxlu belə deyək zərər görməyibdir. Tam bax bu yerdə bir sual gəldi. Siz buyurun. Monitorun önünə keçin, mən o sualı söyləyim, çünki tam da söylədiyiniz məsələyə bağlıdır. Orta yaşlı, 48 yaşında bir tamaşaçımızda prostat vəzinin böyüməsi var, histolojik müayinə
özünü təsdiq, PSA-sında problem var, histolojik müayene özünü təsdiq etmir. Yəni prostat vəzi xərçəngi deyil. Məsələn, belə olan halda nə etmək lazımdır? Baxın, çox gözəl sualdır. Sualdan, belə deyək də, bu suallardan çoxlu suallar çıxır. Ümumiyyətlə, belə deyək də, PSA yüksək olması prostat vəzi xərçəngi deyil. PSA yüksək olması doktor qeyd elədi. Yəni, velosipeddə gəzər, at üzərində gedər, nəm hər hansı bir müayinələrdən sonra ola bilər. İltihabi xəstəliyin özündə belə, yəni prostat vəzinin prostatit dediyimiz xəstəliyində belə PSA yüksələ bilər. Avtomatik olaraq bu PSA yüksəlməsi hər hansı bir digər kənardan olan faktorlardan yüksəlibdir və yaxud prostat vəzində xərçəng var deyə bunun üçün bir adenoma var. Adenoma var. Adenoma da PSA ümumiyyətlə yüksəlmir. Yüksəlmir. Tamam, ayrı bir məsələdir. Prostat adenomasında yüksəlmir. Dediyimiz adenoma xoş xəstəlidirsə yüksəlmir. Bəd xəstəlidə artıq PSA yüksəlir. Bir də iltihabi prosesdir. Bunun üçün xəstələri ayırd edib. Əgər iltihabi prosesdən biz şübhələnirsə, uzun müddətli bir antibakterial tedavi veririk, ona müalicə veririk. Müalicə əsasında PSA-da düşüklük izlənilirsə, avtomatik olaraq prostat vəzinə biopsiya dediyiniz müayinə metodunda ümumiyyətlə ehtiyac qalmır. Yox, əgər xəstədə prostat vəzində PSA-sı yüksəkdir, qanda total PSA, sərbəst PSA yüksəkdir dediyi doktorun nisbət yüksəkdir, PSA-nın totalla sərbəstin nisbəti yüksəkdir, avtomatik olaraq xəstəyə biopsiya önəririk. Biopsiya nəticəsində xəstədə gəlir xoş xəstəli. Bu xəstələr bir neçə müddətdən sonra təkrari yoxlanılır PSA dəyəri. Yəni, xəstə buraxılır izləmə. Xəstə müəyyən müddətdə izləmdən sonra yenidən PSA dəyəri verilir. Əgər yenidən yüksəlmə varsa, təkrari olaraq biopsiya olunur xəstə. Artıq elədiyimiz biopsiya nöqtələrinin daha çox doktorun qeyd elədiyi multifokal, yəni MRT altında fusion biopsiya deyirik. Tutalım ki, burada bir prostat vəzinin qabığında, apeksində bir bədxəstəli törəmə şübhəmiz var. MRT ilə ora odaqlanıb həmin nöqtədən biopsiya materialları götürürük və əsaslı şəkildə belə deyək, bunu patohistoloqa göndəririk. Bəzən immunohistokimyəvi boyamalara belə ehtiyac olur. O artıq biopsiyada danışacağımız mövzudur. Bu xəstələr yenə dediyim kimi PSA-sını izləmə alırıq həmin xəstənin heç bir dərman vermədən. Əgər PSA-sında yenə yüksəlmə varsa təkrar biopsiya göndəririk. Biopsiyanın nəticəsinə baxırıq. İndi ki qaldı bizim prostat vəzinin müalicə, yəni mövzumuza qayda prostat vəzinin müalicəsinə. Dediyim ki, prostat vəzinin adenomasının müalicəsində avtomatik olaraq birinci konservativ müalicə, yəni bizim ağlımıza gəlir. Konservativ müalicədən fayda görməyən xəstələrə cərrahi müalicə deyirik və yaxud xəstələr bizə çoxu zamanda gecikmiş hallarda gəlir və əsasən də yaşlı insanlar gəldiyinə görə artıq dəymə, bunu həkimə aparmayaq. Yəni, bunun 70 yaşı var, bunun 75 yaşı var. İnandırım ki, 108 yaşında prostat adenomasına görə tur elədiyim xəstələrim olubdur. Bu xəstələrdə artıq biz sidik kisəsinin zərər görüb-görmədiyinə görə biz dəyərləndiririk. Əgər sidik kisəsi, ilkin öncə biz testə sidiyə getmə görürük xəstələrdə. Xəstə testə sidiyə gedir, zəif sidiyə gedir. Nəticə etibarilə artıq sidik kisəsi başlayır daha da çox sıxılmağa, çünki qabağında bir maniyə var və o maniyəni keçməlidir. Bunun üçün bir, mən həmişə bu xəstələrə də izah edəndə başa salıram ki, bir idmançını görürsünüz, bir çəkinlə işləyir, ağır çəkinlə qol əzərləri böyüyür, bədən əzərləri böyüyür. Daha çox, daha ağır çəkinlə işləyəndə artıq əzərlər atrofiya uğurur, yəni əzərlər kiçilir. Eyni şəkildə ilkin olaraq biz UZI ultrasəs müayinəsi edəndə sidik kisəsinin divarının qalınlaşmasını görürük əzələnin hesabına. Nəticə etibarilə daha da müalicə eləməyəndə ya konservativ ya cərrahi sidik kisəsinin divarı atrofiyalaşır, kiçilir və atonik sidik kisəsi əmələ gəlir. Və belə xəstələrə çox rast gəlirik. Ona görə yəni dediyim kimi 40 yaşın üzərində artıq uroloqa kişilər müraciət eləsin. Varmı şikayəti, yoxdurmu şikayəti müraciət eləməkləri məsləhətdir. Keçik cərrahi müalicəsinə. Cərrahi müalicəsində prostatın adenoması, xoş xəstəli böyüməsinə görə müalicə üsulları bir neçədir. Açıq var, qapalı var, qapalının bir neçə növləri var,
polip lazerinden ettiğimiz ameliyatlarımız var. Sadece olarak dünyada hal-hazırda kızıl standart transuretral rezeksi, yani sidik kanalından keçerek, yani tek sidik kanalından keçerek prostatın büyümüş hisselerini götürmek. Buna tur deyirik. Tur ameliyatı icra olunmasının bir məntiqi neden ibarətdir? Bir portakal düşünün. Portakalın qabığı qalır yerində. Bax, bu bizim tur ameliyatımızdan görüntülərdir. Qabığı qalır yerində və içərisində bu məddi hissəsi soyularaq çıxarılır. Yəni bu bir kanaldan işlənilir. Heç bir kəsik olmur. Sidiyə getdiyi kanaldan alət sidik hissəsinə daxil olunur alətdə və alətlə daxil olduqdan sonra bu prostatın böyümüş hissələri bu şəkildə, bax, gördüyünüz loop, yəni belə deyək də elektrokoagulyator, bəli. O ondan biz soyaraq, ya ondan sonra da geridə qalan damarlar, qanayan damarları yandıraraq əməliyyatı sonlandırmış edirik. Yəni xəstə əməliyyat müddəti yarım saatla 1 saat arasında əməliyyat müddəti çəkir. Xəstənin belə deyək, çoxu zamanda, yəni %90 hallarda onun xəstədən 9-unda beldən keyləşdirməklə göbəkdən aşağı xəstə hiss eləmir. Ayıq olaraq bizlə belə deyək də ekrana baxaraqdan əməliyyatı olunur. Xəstənin ondan sonra geri həyatına qayıtması daha tez olur. Yəni xəstə heç yatmır. Oyanması yoxdur. Xəstə əməliyyatını da görür, əməliyyatdan sonra da palatasına verilir, 2-3 saat sonra durur, xəstə gəzir. Yəni, ən standart, ən qızıl standart dünyada dedikləri yolu tur əməliyyatıdır. Ki, qaldı ki, bu prostatın ölçüsündən asılı təbii ki, 80 qrama qədər olan prostatları qapalı üçünlə edirik. Yeri gəlmişkən, bu zaman hər hansı bir kəsik açılmır. Heç bir kəsik, sidiyə getdiyi kanaldan xəstə, necə sidiyə gedirsə, həmin kanaldan girilir. Bir dənə endoskopdur, əlimdəki olan göstərici alət kimi. Eyni bu şəkildə bir alətlə sidiyə getdiyi kanaldan daxil olunur. Monitorda sadəcə olaraq böyük şəkildə görsəndiyindən görə bizə başqa cür görsəndir. O kəsilmiş nahiyyələr yenidən yerinə gəlir, yəni residiv vermək potensialı prostat var vəzi, bəli. Mən dediyim kimi 40 yaşın üzərində, əgər prostat vəzi böyüyürsə, demək ki, 40 yaş biz əməliyyat eləyəndən sonra da böyüyəcəkdir bu. Sadəcə olaraq əməliyyatın faydası ondadır ki, bu əməliyyatı icra olunandan sonra xəstə dərmanlar içmir, artıq bir 15-20 il, yəni əməliyyatdan sonra fayda görür. 15-20 ildən sonra təbii ki, bu əməliyyatlar icra olunur 60 yaş üzərində. 60 yaş üzərində 15-20 ildən sonra xəstənin 80-85 yaşında ehtiyac olanda konservativ bir dərman verir. Yəni biz təkrari tur elədiyimiz xəstə də olubdur. Əməliyyat eləmişik, 15 ildən sonra bizə müraciət edib olunan xəstələr də olub ki, yəni 15 ildən sonra təkrari tur eləmişik o xəstəyə. Çünki kəsik yoxdur burada. Eyni şəkildə girib endoskopik edirsən. Prostat vəzində, bax, bu keçirilən tur əməliyyatı qısaca deyək, əməliyyatdan sonra vəzin funksional fəaliyyəti yerində qalır mı? O çox verilən suallardan biridir. Əsas belə deyək də, məğzinə gəlim, cinsi problem varmı, olacaqmı ondan sonra onu soruşurlar xəstələr. Təbii ki, belə deyək də, doktorun qeyd elədiyi kimi andropoz dövrü 50-nin üzərindədir. Xəstələrin ən çox soruşduğu isə cinsi fəaliyyətə təsiri falan. Düşünün ki, verəcəyimiz dərmanlar prostatın ölçüsünü kiçiltməkdən ötürü kişilərdə cinsi fəaliyyətin belə deyək də, azalması, erektil disfunksiya gətirə bilir. Amma etdiyimiz əməliyyatın ümumiyyətlə cinsi fəaliyyətə aidiyyəti yoxdur. Sadəcə olaraq fəaliyyət zamanı, cinsi fəaliyyət zamanı, boşalma aktı zamanı sperm çölə deyil, sidik hissəsinə doğru boşala bilər və sidiyə gedərkən çölə boşalır. Ondan başqa cinsi fəaliyyətdə heç bir dəyişik olmur. Yəni xəstələrin əsas soruşduğu da odur. Çünki belə deyək də, 60 yaşından sonra kişilərin yaralı yeri ancaq ora cinsi fəaliyyətdə problem olacaqmı, olmayacaqmı? Yəni, bunu əminliklə deyə bilərəm ki, cinsi fəaliyyətdə ümumiyyətlə dəyişik olmur. Çünki biz kapsuluya, yəni prostatın dediyim kimi portakalın qabığına dəymirik, içərisini təmizləyirik. Əsas da belə deyək də, kişiyə lazım olan isə prostat vəzinin qabığından qaynaqlanandır. Əslində, 60 yaşdan sonra aktuallığı o qədər də ciddi olmur. Hər halda bu 40 yaş ifadə etdik biz. 40 yaşdan sonra arada 20 il böyük bir fərqdir. 40 yaşından sonra əgər varsa, sonra o insanlar məsələn düşünə bilərlər ki, məndə indi 48 yaşım var. Deyək ki, bax, az öncə sual yönləndirmiş pasiyent. 48 yaşı var, prostat vəzi adenoması təsdiqlənibdir, PSA-sı yüksəkdir, amma histoloji müayinə neqativdir. Bax, belə olduğu təqdirdə
bu adamı düşündürə bilər ki, məndə yenə cinsi zəiflik yarana bilərmi ya yox? Bax, onu da qeyd edeyim ki, o elə bir xəstəmiz təzəlikcə tur əməliyyatı icra edədik. O xəstə artıq 2 dəfə biopsiya olunmuşdu. Bir biopsiyasında negativ gəlmişdi, yəni prostat vəzi xərçəngi yoxdur. Yenə də PSA-sında qalxırdı, yenidən biopsiya olundu. Nəticə itibarilə yenə xoş xəstəli prostat vəzi adenoması gəldi. Xəstəyə tur əməliyyatı icra elədik, qərarlaşdıq konsiliumdan tur əməliyyatı icra elədik və xəstənin bütün hər tərəfindən qabığa qədər soyuldu, götürdü, yenə patostoloji müayinəyə göndərildi. Və nəticə itibarilə onda xoş xəstəli gəldi. Hı-hı. Bunun səbəbi bəzən soruşurlar nədir? Bunun səbəbi o qalıq sidikdir. Bəyək qayıtdığımız qalıq sidikdir. Çünki daimi orada iltihabi bir proses olur. Prostat vəzini daimi iltihabi prosesləri olur. Və nəticə itibarilə bəyək dediyim kimi PSA-nın iltihabi xəstəliklərdə də yüksəlməsi olur. Zamanımız əfsuslar olsun ki, çox azalıb və mən çox istəyərdim ki, qısa olaraq bir dəqiqə ərzində yekun hər birinizdən bir dəqiqə yekun fikir olaraq eşidək. Təbii ki, mən o tamaşaçının sualına mənim dağımda qaldı. Hər halda o sualı verməkdə məqsəd mən düzgünmü biopsiya olundummu ya da gələcəkdə mən nə gözləyir sualıdır. Təbii ki, burada belə hallarda iki əsas var. Biopsiya olunsunmu və xəstə əməliyyat olunsunmu, olunmasınmı? Hər böyümüş prostatı, doktor öncə vurguladığı kimi, biz prostat 20-25 qramdır. Hər böyümüş prostatı əməliyyat etmirsən. Xəstənin aktiv şikayətləri varsa, gecə durmalan zaykin üzərindədirsə, qalıq sidik 100 millərin üzərindədirsə, o zaman əməliyyat etdiririk. Və bir də böyümələ çox önəmlidir ki, orta pay böyümələrdə şikayətlər doktor öncə vurguladığı kimi, konservativ müalicə çox az tabi olunur və şikayətlər çox aktiv olurlar. Bu pasientimizdə təbii ki, bu PSA yəqin yüksəlib, bunu müşahidə aparıblar, yəqin ki, illik artım yüksək olduğuna görə biopsiya alıblar. Dedik ki, hər böyümüş 60 PSA prostat xərçəngi demək deyil. Bu adam da prostat xərçəngi gəlmir, prostat adenoması gəlib. Amma bu demək deyil ki, bu rahatdır. Çünki bizdə əsas qorxulu gələn suallardan verilən budur. Mən əməliyyat olsam cinsi həyatımda necə şikayət olacaq? Onu doktor öncə geniş vurguladı. İkinci bir şeydir. Mən əməliyyat olsa gələcəkdə xərçəngə çevriləcəm ya da əməliyyat etməsəm gələcəkdə xərçəngə çevriləcəkmi? Bu asla belə deyil. Prostat özü histoloji olaraq 3 hissədən ibarətdir. Adenoma onun keçid hissəsindən əmələ gəlir, xərçəng periferik hissəsindən əmələ gəlir. Yəni bir adenoma var, bu qalıb xərçəngə çevriləcək, asla belə deyil. Bir adamda adenoma var, əməliyyat olunacaq, xərçəngə çevriləcək, asla belə deyil. Ya da bir adam əməliyyat adenomaya görə əməliyyat olubdur, amma da mən artıq gələcəkdə xərçəngə çevrilməyəcəm, belə bir şey də deyil. Adi adamların xərçəngə tutma riski nə qədərsə, prostat adenomasına görə əməliyyat olmuş adamların da xərçəngə tutma riski odur. Sadəcə bu pasientdə yaşından öncə adenoma böyüdüyünə görə və PSA yüksəldiyinə görə ən azı ildə bir dəfə PSA-nın verilməsi və bununla da takib edilməsi çox önəmlidir. Təşəkkür edirəm. Minnətdaram, əfsuslar olsun ki, zaman müddəti yekunlaşdı. Təşəkkür edirəm hər ikinizə, gəldiyinizə görə və çox maraqlı, çox dəyərli fikirlərə görə. Düşünürəm, növbət dəfə endoskopik urologiyadan da biz bəhs edəcəyik, çünki buna aid ötən mövzusunda çox ciddi suallar və tələblər vardı. Və bir daha xatırladıram, studiyamızın qonaqları Bakı Sağlamlıq Mərkəzindən təşrif buyurmuş uroloq, androloqlar idi, qardaşı Mamedov və Niyaməddin Əliyev. Gələk mövzumuza bir daha vurğulayacağım mən. Əlbəttə, noyabr ayın 1-nə dünən üçün olan statistik məlumatı bir daha diqqətinizə çatdıracağım. Azərbaycanda koronavirusa, COVID-19 adlandırdığımız virusa 1175 yeni yoluxma faktı qeydə alınmışdı. 614 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıbdır. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə 10 nəfər COVID-19 virusunun aralaşmasından vəfat etmişdir və aktiv xəstə sayımız 11547 nəfərdir. Bu arada biz D vitaminini də unutmuruq. Proqramımızın əvvəlində söylənmişdim mən. Çox önəmlidir, çünki qış günəşimizdir. Orqanizmamızda immun sistemin yüksək olması bu çox önəmlidir. Hələ də qalsın ki, pandemiya dönəmində mütləq şəkildə sizlər də istifadə edə bilərsiniz. Bütün qonaqlarımıza ərmağan olunur. Əsas bir məqamda var, söhbət ondan gedir ki, bizim koronavirus dediyimiz, dənilən başqa xəstələr olsun, bakteriyalar olsun, viruslar olsun, hamısından qorumaq ən vacib qorunan mexanizm çətirimiz, yəni yağışın altında immunitetimizdir ki, o da əlbəttə D vitamini burada əvəzsiz rollardan birini daşıyır. Sabah nədən danışacaq? Gəlin onu diqqətinizə çatdıraq, sabahdək.